Deməli, növbəti haşlanma prosesimizdir. Gördüyümüz kimi kanyolamız içəridədir. Biz spermanı içəri daxil edirik. Baxın, orada hərəkətdə. Gördünüz, material necə gedir matkanın içinə, baxın. Bəli, baxın. Bax, gedir. Baxın. Getdi. Allah səbəb salsın, inşallah səbəb düşər olsun. Qızımız hamilə gəlsin. Birbaşa. Düz dibinə qədər. Oradan da ostiumlara, ostiumlardan borulara, borulardan iki dənə sarı cisimimiz var. Sarı cisimə doğru. Xeyirli olsun. Amin. Çıxırsınız, görürsünüz, doktor deyir. Hələ çıxmıyor. Bir də var. Bir də var. Hərəkətdə oldu. Hı. Bax, getdilər, baba, ötürürəm. Fikir versən, maye gedirsən. Sür, ekranı özə baxsan, maraqlıdır. Biz pasiyenti göstərək. Görürəm. Baba, hissələ bax, içərilərdən maye gedir. Baba, götür. Baba, spermalardır. Biz kateter vasitəsilə axmaq boşluğuna yeritdik. Baba, hərəkət hiss edirsiniz, həmin o axın bizim yeritdiyimiz spermalardır. Bu qədər. Düşərli olsun, xeyirli olsun, qismət olsun.